Nəhayət ki, kolleksiyamı tamamladım. Yadınıza gəlirsə, Trendyol'dan bu yaxınlarda Guess firmasının sırqalarını sifariş etmişdim. Və gördüm ki, eyni o sırqaların qolbağı və sepi də var imiş. Əlbəttə ki, mən də dəsti tamamlamaq üçün onlardan da sifariş etdim. Onu qeyd edim ki, bunların təəssüf ki, Azərbaycana çatdırılması yoxdur. Amma siz sifariş etmək üçün linkimə keçid alaraq səbətə məhsulu atdıqdan sonra ölkəni dəyişə bilərsiniz. Ölkəni Türkiyə etdikdən sonra istənilən işlədiyiniz kargo xidməti ilə bunları Azərbaycana çatdıra bilərsiniz. Yüngül olduğu üçün çatdırılmada çox ucuz başa gəlir. Cəmi 2 manat 82 qəpik ödəmişəm. Onu da bildirim ki, bunlar tamamilə orijinaldır, hətta içərisində bütün sənədləri var. Ona görə hədiyəlik düşünürəm ən ideal variantdır. Material olaraq poladdır, rəngi qəti şəkildə getmir, qaşları isə par-par yanır. Onu deyim ki, qızıldan rəngi heç seçilmir. Sep 53, qolbağ 44, sırqalar isə 41 manatdır. Bakıda bunun qiymətləri dəfələrlə bahadır. Üstəlik səbətdə indirimi də var.